Məktəb mühitinə alışmaq. Səskolu aktivobəbşi çəbəmiz prosesçi, dəzqəbik iskolik... İbtidai sinif müəllimlər ümumiyyətlə məktəb fəaliyyətinə cəlb olunma müddətində başqa bir problemlə qarşılaşırlar. Müxtəlif mühitdən gələn şagirdlər məktəb mühitinə uyğunlaşmaqda çətinlik çəkirlər. İlk baxışdan əvvəllər yaşadıqları təcrübələrdən artıq bir valideynin həmişə yanda olmayacağını və təyin olmuş vaxtda gələcəklərini bilirlər. Lakin bu biliklərə baxmayaraq qorxurlar, qıcıqlanırlar. Ağlayır və aylarla artan narahatlıq akademik bacarıqlarını mənimsəmələr mane ola bilər. Uyğunlaşma prosesini sadələşdirmək üçün uyğunlaşma prosesinin özünə məxsus xüsusiyyətlərini psixoloji addım kimi addım-addım nəzərdən keçirək. Nabici-nabici qanvi xilot şəguəbiz, roqoc psixologiyuri prosesiz tavisəburəbəbi. Başlanğıcda yalnız məktəbə deyil, uşaq bağçasına, əyləncə müəssisəsinə və hər hansı bir xarici mühitdə getməyin narahatlıq, ağlamaq və çətin alışması ilə əlaqəli ola biləcəyini düşünsək, əsas cəhətlərdən birinin xarici mühiti və onun səbəbi ilə yaranan qorxu olduğu ortaya çıxır. Yadlardan qorxmaq yalnız uşaqlarda deyil, böyüklərdə də təbii bir haldır. Üstəlik, bəzi hallarda bir xilas edici təsiri də ola bilər. Alışmaq insanın sağ qalmasının vacib bir xüsusiyyətidir. Yemək, iqlim, əlverişsiz qaydalar və hətta mədəniyyət normalarına belə alışırıq, lakin buna alışmağın iki yolu mövcuddur. Fiziki cəhətdən xilas ola biləcəyimiz, lakin həyatda bizi qeyri-sabitlik hissi, dəyişiklik barədə, qərar qəbul etmək qorxusu, sevdiyimizi itirmək qorxusu və s. kimi hissləri yaradacaq ani bir dəyişiklik. Məsələn, vətəndaş müharibəsi başladıqdan sonra bir çox vətəndaş yaşayış şərtlərini dəyişdirdi. Maddi vəziyyətini, evlərini isitmək imkanını itirdi. Artıq ərzaq ala bilmirdilər və cinayət vəziyyəti daha da pisləşdi. Bu cür təcrübələrdən sonra insanlar fiziki cəhətdən xilas oldular, lakin davamlı bir qeyri-sabitlik hissi, gecə çıxmaq qorxusu, qida yığmaq üçün sönməyən bir arzu ilə qaldılar. Uyğunlaşmanın ikinci yolu mövcuddur, o isə ağrısız və inkişafa yönəldilib. Bu, psixologiyada desensitizasiya kimi tanınan tədricən uyğunlaşmadır. Bu üsul marketinqdə məhsulun qiyməti tədricən artdıqda istifadə olunur. Məsələn, çörəyin qiyməti sabah 80 tetri əvəzinə 2 lari olarsa, insanlar daha az çörək almağa qərar verəcək və ayda qiymət 5-5 tetri artarsa, bu müştərilərin qərarlarına təsir etməyəcək. Eyni şey məktəbdəki uşaqlar üçün də keçərlidir. Uğurlu alışma prosesi üçün müəssisə təcrübəyə əsaslanan 2 həftəlik orta cədvəl hazırlamalı və valideynlərin maksimum iştirakı ilə həyata keçirməyə başlamalıdır. Cədvəl müxtəlif addımlara ehtiva edir. Uşağın fərdi ehtiyaclarına müvafiq addımlar qısaldılır və ya uzaldılır. İlk əlaqə. Birinci mərhələdə uşaq gələcəkdə tez-tez görməli olduğu bir şəxs ziyarət edə bilər. Bir məktəb şəraitində bu şəxs onun sinif rəhbəri və ya xüsusi müəllimidir. Onlar bir-birlərinə uşağın evində və ya özünü təhlükəsiz və sakit hiss etdiyi digər tanış bir mühitdə, məsələn, sevimli bir parkda tanıyacaqlar. Tanışlıq uşağı maraqlandıran bir mövzuda təmasla başlayacaq. Nə yaxşı oyuncağın var imiş və ya köynəyində hansı qəhrəman təsvir olunub. Bu şəkildə ona özünü və maraqlarını mümkün qədər ifadə etməsinə və bizi öz dünyasının bir hissəsi kimi qəbul etməsinə imkan veririk. Ətraf mühitin dərk olunması. İkinci mərhələdə valideyni tərəfindən müəssisəyə bizim nümunəmizdə məktəbə aparırıq və ətrafa birlikdə nəzər salmağa başlayırlar. Bu zaman valideyn davamlı olaraq uşağın yanındadır və məktəbdə uşağın artıq tanış olduğu birisi ilə görüşmək məsləhətdir. Şagird yenidən utanmağa başlayırsa, əvvəlki görüşdə danışdığınız mövzunu xatırlaya bilərsiniz. Bu, onun içindəki tanışlıq hissini artıracaq. Ziyarət uzun sürmür və şagird ətraf mühitlə maraqlanmaqdan imtina edən kimi başa çatır. Ən yaxşısı, narahatlıq başlamazdan əvvəl görüşü bitirməkdir. Vaxtın artırılması. Tədricən bu mühitə səfərin müddəti artır və orada işləyən və ya gəzən tanışların sayı artır. Şagird sinif otağının harada olduğunu, hara yönələ biləcəyini, ayaq yolunun harada olduğunu və s.-ni öyrənməyə başlayır. Məktəbdə keçirilən vaxt əvvəlcə 10-15 dəqiqə fasilələrlə artır. Daha sonra isə şagirdin ehtiyaclarına əsasən. İlk dəfə yalnız qalmaq. Valideyn uşağın artıq itki qorxusu ilə sıx bağlı olmadığını hiss etdikdə qısa müddətdə çölə çıxmaq üçün icazə istəyir. Bu yaşdakı bir uşaq ya saatı bilmirsə və ya müəyyən bir müddətin fərqinə varmırsa, valideyn gəlmə vaxtını izah etmək üçün fərqli işarələrdən istifadə edəcək. Məsələn, yeməyi bitirdiyin vaxt qayıdacam. Bu müəllimi sinifdən çıxdığı zaman qayıdacam. Böyük ox 6-ya yaxınlaşanda sinifin yanında olacağam və s. Verilən vədin pozulmaması diqqətə layiqdir. Bu da aslan vikinə bir daha seçimdir.
Vaxtı artırmaq. Valideyndən ayrılmaqla vəd olunmuş vaxt arasındakı fasilə yavaşca artır və hər iki halda gecikmə və erkən gəliş ilə pozulmur. Məsələn, uşağın gözləntisi olmamalıdır ki, aqressiv bir şey təşkil edərsə və ya bir şeyə zərər verirsə, valideyni onu aparmaq üçün daha tez gələcək. Belə hallarda etibarlı bir şəxs yerindəcə onun yanında olmalıdır. Şagird artan narahatlıq səbəbi ilə fəaliyyətlərə cəmləşməkdə çətinlik çəkirsə, onunla yalnız olan bir mövzu haqqında danışmağa çalışın. Valideynləri ilə necə oynayır, anası və atası əyləncə üçün onu hara aparır, neçə dostu var və s. Son qrafikin formalaşdırılması. Şagird onsuz da ətrafdakılarla yaxından tanışdır. Mühitdəki vacib yerləri bilir və ən əsası nizam intizamı, hansı ardıcılıqla, hansı fəaliyyətin həyata keçirildiyini, hansının birinci olduğunu və hansı fəaliyyətin günün tezliklə bitəcəyini və valideynin ziyarət edəcəyini bildirir. Artıq qeyd etdiyimiz kimi, uşağın qabiliyyətinə və hazırlığına görə müəllim və valideyn eyni vaxtda hansı mərhələnin uzadılacağını və hansının ümumiyyətlə çıxarılacağına qərar verirlər. Paralel olaraq bir neçə addım atmaq da mümkündür. Məsələn, ilk ziyarət və ilk az müddətli yalnız qalma bir gün baş verə bilər və ya müəllimlə ilk gün görüşə bilər. Bəzi hallarda eyni fəaliyyətləri məktəbdə və evdə fərqli şəkildə yerinə yetirmək ehtiyacı alışmaq prosesini çətinləşdirə bilər. Məsələn, bir şagird evdə maşınlarla oynayarsa, məktəb oyuncaqlarında da bu cür maşınlar olmalıdır və ya onları evdən gətirə bilməlidir. Evdə spesifik qidaları yeyirsə, məktəbdə də bu qidalara əl çatanlığı olması yaxşı olardı. Və ya əksinə, əgər məktəbdə şagird konkret qələmlər ilə rənglərsə, valideyn evdə həmin qələmin olmasını təmin etməlidir. Tədris prosesində animasiyalar və qəhrəmanlar resurs kimi istifadə olunursa, əvvəlcədən onları evdə izləmək və çəkmək məsləhətdir. Yeni bir yerdə kiçik bir tanış detal tapmaq belə uşağa sakitlik hissi verə bilər. Alışmaq prosesi maraq və oyun prosesi daha çox asanlaşdırır. Uşaq həyətdə olarkən oynamağa dayandırmaqdansa ac qalmağa üstünlük verir və ya çizgi filmindəki maraqla bir anı qaçırmaqdansa soyuqlamağa və geyinməməyə üstünlük verir. Bunun əvəzinə işin yorucu və bezdirici olduğu təqdirdə həm aclığı, həm də soyuqluğu daha kəskin hisslər kimi qəbul edir. Bu məntiqə görə alışma prosesini istək və öz intizamı üzərində işi bir kənara qoyub və fərqli bir oyunla bir neçə dəqiqəlik rutindən uzaqlaşmağımız xüsusilə vacibdir. Oyun növü, istər qrup, istər fərdi, istərsə də şagird tərəfindən idarə olunan, şagirdin xüsusiyyətlərindən asılıdır. Yeni mühit rahatdırsa və əlavə gərginlik yaratmırsa, alışmaq asandır. Universal dizaynla quraşdırılmış interior bu baxımdan müəllim üçün böyük köməkçidir. Təsəvvür edin, əlil arabasından istifadə edən şagirdin əvvəlcədən alışmış olduğu rahat mühitdən sonra ayaq yoluna daxil olmaq üçün kifayət qədər məkanla qarşılaşmaması onun üçün nə qədər stresli olacaq. Zəif görmə qabiliyyətli bir şagird ətrafındakı hər şeyin ağ rəngdə olması halında və ətraf mühitə belə təfərrüatlarını dərk edə bilməyəcək şəkildə uyğunlaşmalı olursa nə düşünür? Eşitmə cihazı olan uşaq bir nəfərin əvəzinə onlarla adamın qulağına yaxın səs-küy saldığı təqdirdə hər şeyi necə dərk edir? Yeni mühitə alışma prosesinə uşaqlar bir müəllim və ya bir sinif yoldaşına qarşı alışqanlıqla, bağlanma ilə xarakterizə olunurlar. Bir tərəfdən bu cür bağlılıqlar emosional əlaqələrin yaranmasına, inam və dostluğun formalaşmasına kömək edir. Digər tərəfdən sinifə aid olma hissinin yaranmasına mane ola bilər. Tez-tez elə hallarda yaranır ki, şagirdin bağlı olduğu dostu başqasına fikir versə, başqası ilə oynasa, şagird buna qıcıqlanır. Bu, həm münasibətə, həm də uşağın növbəti münasibətə başlamasına zərər verə bilər. Bu, qısaca ağrısız mühitə alışmaq müddətini mümkün qədər asanlaşdırmağın və şagirdin stres yerinə məktəbə getməsi əyləncəli hala gətirməyin detallarıdır.